İbrahim Xəlil xanın soyundansınız. Pənayə xanın varisi. Bu statuslar sizə hansı məsuliyyətləri və məhdudiyyətləri qoyub? Məhdudiyyət deməzdim, amma məsuliyyət həmişə olub. Ta uşaqlıqdan bu nəslin nümayəndəsi olmağımızın məsuliyyəti bizim üzərimizdə olub. Olduğumuz bütün ortamlarda hansı genetik kodu daşıdığımın, hansı nəslin nümayəndəsi olduğumun bilərək, nəzərə alaraq davranmışam. Hətta ortamlarda mənim kim olduğumu bilməsələr belə, yenə də mən öz kimliyimə sadiq olaraq addım atmışam. Sizdən başqa varislər varmı? Onlarla münasibətiniz var? Bildiyiniz kimi bizim Cavanşirlər nəsli böyük bir nəsildir. Şifahi olaraq tanıyıram onları, yəni şəxsi olaraq münasibətim yoxdur. Çox geniş nəsil olduğuna görə o cümlədən onların ancaq şifahi formada tanıyıram. Şəxsi olaraq münasibət yoxdur. Siz Qarabağ və Şuşa haqqında tarixi faktlarla böyümüsünüz. Dəfələrlə dinləmək istədiyiniz hansı hadisə yaxud xatirə olub? Xanlıq dönəmində ümumiyyətcə böyük bir tarix yatır. Onların özlərinə məxsus siyasətləri, özlərinə məxsus iqtisadiyyatları, onların özlərinə məxsus bir adət-ənənələri var idi ki, o bəzi adət-ənənələr zaten gəlib bizə irs olaraq keçib bir millət olaraq. Mənim favorimi nəzərdə tutursunuzsa, mən belə deyərdim də, İran şahı Məhəmməd Qaçar ağanın 2 dəfə Qarabağ xanlığına, yəni Şuşaya hücumu olub. 1795-ci ildə və 1797-ci ildə. Birinci hücumu zamanı məğlub olub, geri çəkilməyə məcbur olub və geri də çəkilib. İkinci hücumunda isə bir günlük Şuşanı ələ keçirtsə də, elə həmən günü orada da qətlə yetirilib. Düzdür, mən bunu qısa fraqment olaraq dedim. Əslində, burada xana mənsub olan insanların cəsarətləri, onların orada apardıqları siyasət, onların belə deyək, xanlığa olan sədaqətləri var. O məsələ ümumi götürəndə çox böyük bir tarixi faktdır. Mənim üçün o faktı dinləmək, o faktı oxumaq çox xoşdur. Bilirik ki, Qarabağ torpağı mədəniyyət, incəsənət aləminə çox insanlar yetişdirib. Və sizin payınıza düşən nə olub? Mən ana tərəfdən Xələf bəylər nəslindənəm, ata tərəfdən isə qeyd etdiyim kimi Pənahəli xanın nəslindənəm. Bizim nəsillər ümumiyyətcə, belə deyək, daha şəxsiyyətlər, mədəniyyət, elm xadimləri, alimlər, sərkərdələr və incəsənət xadimləri yetişdirib ki, onlardan da biri hamının sevimlisi, hamının fəxri olan Fəxriyə Xələf oba var. Mən isə düşünürəm ki, onların cəsarəti, idarəçiliyi, bacarığı keçib. Hazırda hansı peşənin sahibisiz? Öz seçiminizdə yoxsa evdən məsləhət olub? Mən beynəlxalq iqtisadi münasibətlər fakültəsini bitirmişəm, öz seçimim olub. Ümumiyyətcə, bizdə ailədə seçim azadlığını bizim öz öhdəmizə buraxıblar. Təbii ki, bir valideyn olaraq da lazım olduğu təqdirdə də öz, belə deyək, fikirlərini bildiriblər, dəstəklərini veriblər. Amma seçim olaraq öz seçim olub. Ən çox dinlədiyiniz musiqilər, müğənnilər? Əlbəttə ki, biz Qarabağlıyıq. Biz muğama bağlı böyümüşük. Ümumiyyətcə, bizim ana laylamız belə muğam üzərində qurulub. Təbii ki, muğamı sevirik. Amma muğamdan əlavə desək, klassik musiqiləri də sevirəm, onları da dinləyirəm, klassikanı. Son izlədiyiniz tarixi film hansı olub? Ümumiyyətlə, çəkilən tarixi filmlərdən ən çox bəyəndiyiniz hansıdır? Mən ümumiyyətlə, Azərbaycanın keçmiş filmlərini çox sevirəm. Demək olar ki, onların hər birinə baxmışam. Bəziləri var ki, dəfələrlə baxmışam. Əslində, mənim toxunmaq istədiyim mövzuya toxundunuz. Bildiyimiz kimi, Nadir Şah Əfşaridən bu yana bizim torpaqlarımızı geri qaytaran, azad edən yeganə sərkərdə cənab Ali Başkomandan İlham Əliyev olub. Bizim
çoxsaylı şəhidlərimiz var, bizim qazilərimiz var. Orada bizim əsgərlərimiz, hərbiçilərimiz çox böyük bir tarix yazıb. Amma belə deyək də, əfsuslar olsun ki, gözə çarpan bir əsər və yaxud gözə çarpan bir dünya miqyasına çıxarılacaq bir film bu barədə çəkilməyib. Bəlkə də çəkilir, amma faktiki olaraq mən bunu görməmişəm, rast gəlməmişəm. Düşünürəm ki, bunu edə biləcək bizdə kifayət qədər istedadlı insanlar var. Ümid edirəm ki, bu öz həllini tapar bu məsələ inşallah. Ağdamda yerləşən Pənahlı xanın ev muzeyində ilk dəfə neçə yaşında olmusunuz? Təəssüratınız necə olub? Mən Bakı şəhərində olub böyüdüyümə görə yalnız torpaqlarımız işğaldan azad olunandan sonra mən Pənahlı xanın ev muzeyində olmuşam. Ümumiyyətcə o ev bizim uşaqlığımızın nağılıdır. Çünki biz uşaq ikən həmişə valideynlərimiz, əsasən də anam o barədə bizə danışardı, ev barəsində bizə danışardı. Mən özüm orada olanda, yəni onu dillə izah edə bilmək olmur o hissləri, o bir başqa hisslərdir. Sanki nağıllar aləminə düşmüşdüm. Sanki orada belə deyək də ulu babalarım məndən məcazi mənada olsa danışırdılar. Bu belə bir hisslərim var idi orada, belə bir hisslər keçirdim. Əsilli və köklü ailənin varisi olmaq sizin həyatınızda nəyi dəyişdirib? Mən belə deyərdim, adilikdən, bayağılıqdan həmişə uzaq tutub. Qarabağ atları ilə də məşhurdur. Sizin də qanınızda at çapmaq, at sahibi olmaq kimi bir istək olub? Əlbəttə ki, bir Qarabağ olaraq bizim hər birimizin bir at sevdası var. Belə bir deyim var, Qarabağın bəyləri, kişiləri, atları həmişə seçilir. Hamıya məlumdur ki, Qarabağ at cinsləri dünyada ilk sıralarda yer tutur. Mənim də 544 atım var indi yeni dönəmdə, yəni müasir dönəmdə minik vasitələri artıq atları avtomobillər əvəz edir. Mənim də avtomobilim 544 at gücünə sahibdir. O cümlədəndim ki, 544 atım var. Bugünün gəncliyi ilə məsləhətiniz nə olardı? Mən özüm də gənc nəslin nümayəndəsi olduğuma görə mənim onlara məsləhət verməyim bir növ düz gəlməz. Amma böyüklərimdən aldığım məsləhətləri onlarla bölüşərdim. Öz, belə deyək, soy köklərinə, öz kimliklərinə, yəni şəxsi kimliklərinə sadiq olsunlar. Vətənlərini, xalqını, dillərini sevsinlər. Və ən əsası, hansı ölkədə yaşamaqlarından asılı olmayaraq, özlərinin Azərbaycanlı olduqlarını və Azərbaycanı təmsil etdiklərini unutmasınlar. Bunu nəzərə alaraq addım atsınlar. Öz Azərbaycanlılıqlarına sadiq olsunlar. Xan nəslinin varisi kimi Qarabağın tarixi, soy kökə bağlılıq, irsimizlə bağlı hansısa layihələr təşkil etmisinizmi? Yaxud planınızda varmı? Əlbəttə ki, planımda var. Öz soy kökümüz barəsində, Şuşa barəsində, Qarabağ barəsində bir belə deyək, tarixi, sənətli film çəkim. İnşallah gələcək günlərdə bu barədə ətraflı söhbət eləyərik, danışarıq, bir müzakirə eləyərik sizlə də. Gəldiyiniz üçün, suallarımıza cavab verdiyiniz üçün təşəkkür edirik. Minnətdaram sizə, çox sağ olun sizdə.